Ermənistanın baş naziri Nikol Paşinyan Granada'da keçirilən Avropa Siyasi Birliyinin samiti çərçivəsində Avropa İttifaqı, Almanya ve Fransa ile görüşdə bəyannama imzalayıb ve Azerbaycan ərazisinin Qarabağla birlikte 86,6000 kvadrat kilometre olduğunu beyan edib. RTV TASA istinadən xəbər verir ki, bəyannamənin mətni Avropa İttifaqı Şurası tərəfindən yayılıb. Tərəflər Ermənistanın ve Azerbaycanın suverenliyi, sərhədlərinin toxunulmazlığı ve ərazi bütövlüyünün qarşılıqlı tanınması əsasında Ermənistan ve Azerbaycan arasında münasibətlərin normallaşdırılmasına yönelmiş bütün şeylərə sadiq qalırlar. Sənəddə deyilir. Xatırladaq ki, Azərbaycan Prezidenti İlham Əliyev bu iclasda iştirakdan imtina edib.